dress you like skin tight. Do my hair up real, real nice. And syncopate my skin to your heart beating. Cause I just wanna look good. Mebil evin interiyerine güzelliği getiren en vacib ünsürdü. Çok farklı, ecazkar ve küsursuz mebil dizaynı deyirken ilk ağla gelen İtalyan dizaynıdır. Dünyaca meşhur ve en ekskluziv mebilleri təqdim edən İtalyan mebil brendi isə Casabella'dır. Şirketin Almanya, ABŞ, Kanada, Rusya, Fransa'da nümayəndəlikləri mövcuddur. Ölkəmizdə bu mebilleri əldə edə biləcəyiniz yeganə ünvansa, Həsən bəy Zərdabi prospektində yerləşən və Azərbaycanda yeganə distributor kimi fəaliyyət göstərən Casabella mebel evidir. Casabella mebel evinin təqdim etdiyi bu dəst avantqard üslubdadır. Dəst genişliyi və qeyri-adi dizaynı ilə seçilir. Dəstin hazırlanmasında iki müxtəlif cappuccino və ağ rəngdən istifadə olunub. 7 qat maşın boyası ilə boyanıb ki, bu da cızılma ehtimalını minimuma indirir. Zərbəyə davamlı şişələr və rom şəkilli güzgülərlə işlənib. İşıqlanma sistemi ilə təchiz olunub. Modelin həmçinin 7 yerlik yumuşaq dəsti də mövcuddur. Eyni ilə 2 rəng tonundan hazırlanan bu dəstə də eyni işləmələr nəzərə çarpır. Hər kəsin ürəyincə olacaq bu modelin həmçinin yataq dəsti də mövcuddur. Dəstə daxil olan geniş dolab xanımların ürəyincə olacaq. Taxt məsafədən idarə olunan işıqlanma sistemi ilə təchiz olunub. Let me show you how proud I am to be yours. Leave this dress a mess on the floor. Still look good for you, good for you. Dizaynda xüsusi məqamsa belə bir gizli yerin mövcud olmasıdır. I just wanna look good for you, good for you. Let me show you how proud I am to be yours. Leave this dress a mess on the floor. Still look good for you, good for you. Casabella, keyfiyyət və gözəllik nümunəsi.